Selam. Azerbaycan tarixi fəninindən bugünkü mövzumuz Cənubi Azərbaycan, İran İslam İnqilabı və ondan sonraki dövrdə. Mövzumuz üzrə planımız aşağıdakı kimidir. Birincisi inqilabın başlanması, ikincisi sonuncu üsyan. 20-ci əsrin 50-60-cı illərində İranda kəndi çıxışları baş verdi. Cənubi Azərbaycanda bu kəndi çıxışları daha geniş fürsət aldı. Şah ölkədə baş vermiş milli hərəkatı yatırmaq üçün hərbi vasitələrdən istifadə etməyi və islahatlar keçirməyi qərara aldı. 1962-ci ildə qəbul edilmiş islahata görə kəndlilərin 80%-i torpaq sahibinə çevrildilər. Cənubi Azərbaycan isə bu dövrdə İranın illi sənaye mərkəzlərindən inkişafına görə çox-çox geri qalırdı. Tezliklə inqilabi hərəkat baş verdi. 1977-ci il dekabr ayının 12-sində milli hökumətin yaranmasının il dönümü günü münasibətilə Təbriz Universitetinin tələbələri Şah hakimiyyətinə qarşı çıxış etmək qərarına gəldilər. Onu da qeyd edək ki, milli hökuməti il dönümü dedikdə, yəni yarandığı gün nəzərdə tutulur ki, bu da 1945-ci ildə vətəndaşlarımızda qeyd etmişdir ki, dekabr ayının 12-sində yaranmışdır. Təbrizdə tələbələrin həyata keçirdiyi çıxışlar daha geniş arealı əhatə edərək 1978-ci il yanvar ayının 9-unda Qum şəhərində də Şah Əlinin Şah hakimiyyətinə qarşı çıxışlar baş verdi. Həmin çıxışlarda irəli sürülən tələblər isə bunlardan ibarət idi. Konstitusiyaya riayət edilməsi və Şah hakimiyyətinin devrilməsi idi. Əlbəttə ki, bu çıxışlarda iştirak edən iştirakçılarla hərbi dəstələr arasında toqquşma baş verdi və bu toqquşmada çoxlu sayda insan həlak oldu. Toqquşma nəticəsində həlak olanların dəfninin 40-cı günündə, fevral ayının 18-də Təbrizdə ruhanilər əhali qarşısında çıxış etdilər və həmin çıxışlar insanları küçəyə çıxmağa vadar etdi və əvvəlcə dinç aksiya rolunu oynayan bu çıxışlar tezliklə üsyana çevrildi və tarixə 29 Bəhmən İnqilabı adı ilə daxil oldu. Əlbəttə ki, Şah Təbrizdə baş vermiş üsyanı hərbi yolla tezliklə yatırdı, lakin yatırmasına baxmayaraq üsyan daha geniş bir arealı əhatə etdi. Tezliklə İsfahanda, Tehranda, Məşhəd şəhərində də bu tipli üsyan baş verdi. 1978-ci ilin sentyabrında inqilabın yeni mərhələsi, ikinci mərhələ başladı və bu ikinci mərhələdə ruhanilər xüsusi rol oynayırdılar. Belə ki, bu ruhanilərin başçısı isə Ayətullah Xomeyni idi. Xomeyninin başçılığı altında 1978-ci il sentyabr ayının 7-sində ilk çıxış baş verdi. 12 şəhər və Təbrizdə daxil olmaqla. Bu çıxışlar sentyabr ayının 8-sində amansızlıqla yatırıldı və əhali gülləbaran edildi və bundan sonra əhalinin şaha olan qəzəbi daha da artdı və 1979-cu ildə yanvar ayında Məhəmməd Rıza Şah İrandan qaçmaq məcburiyyətində qaldı. Hakimiyyət xalqın əlinə keçdi və 1978-79-cu illərdə İranda baş vermiş inqilabda 25 bindən çox azərbaycanlı həlak olmuşdu. 1979-cu ildə Fransadan İrana geri qayıtmış Xomeyni inqilabın, İran İslam inqilabının başa çatdığını elan etdi və eyni zamanda Şah hakimiyyəti devrilmişdir. 1979-cu ilin aprel ayının 1-də Xomeyni və onun tərəfdarları İran İslam Respublikasının elan edilməsinə nail oldular. 1979-cu il dekabr ayında yeni konstitusiya qəbul edildi ki, həmin konstitusiyada bəzi şərtlər əhalinin xoşuna gəlmədi. Belə ki, bu şərtlər nədən ibarət idi? Bəzi dində əyalətlərin hüquqları ilə bağlı olan qeydlər çıxarılmışdı və eyni zamanda ibtidai məktəblərdə ana dilində təhsil əvəzinə fars dilində təhsilin tətbiq edilməsi
özəksini tapmışdı. Əlbəttə ki, əhali buna etiraz olaraq Təbriz şəhərində üsyan etdi və bu dəfəki üsyan digər üsyanlardan fərqləndi. Nəyinə fərqləndi? Belə ki, bu zaman üsyancılar televiziya, radio binalarını, eyni zamanda kütləvi informasiya vasitələrinin bir sıra binalarını və hökumət idarələrini əllərinə keçirdilər. Bu üsyan qalib gəldi. Cənubi Azərbaycan İslam Respublika elan edildi. 1980-ci ilin yanvar ayında prezident seçkiləri keçirildi. Həmin ilin mart-may aylarında isə parlamentdə seçkilər keçirildi və onu da qeyd edək ki, bu ildə artıq Azərbaycan dili dövlət dili səviyyəsində geniş yayılmışdır və Azərbaycan dilində bir sıra qəzet və jurnallar dərc edilirdi. Bu dövrdə dərc olmuş ən məşhur jurnal isə Varlıq jurnalı idi. İran İslam Respublikası öz müstəqilliyini əldə etdikdən sonra Azərbaycanla da münasibətlərini saxmana saldı. Beləliklə, bugünkü mövzumuz haqqında bu qədər. Mövzumuzla bağlı sizə suallar hazırlamışam, mövzunun mükəmməl məqsədi ilə. Birincisi, Ağ İnqilab niyə belə adlanırdı? Mövzumuzun birinci planını sizə izah edərkən bu haqda sizə məlumat vermişəm. İkincisi, İran İslam İnqilabı neçənci illəri əhatə edirdi? Üçüncüsü, İran İslam Respublikası neçənci ildə yarandı? Dördüncüsü isə Xomeyni və Məhəmməd Rıza Şah kim idi? Beləliklə, bugünlük bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.